Hər vaxtınız xeyir olsun xanımlar. Bu gün sizə Faberlic şirkətində məhsulları necə endirimdən əldə edə bilərsiniz, o haqda video çəkmək istəyirəm. Deməli, siz qeydiyyatdan keçdikdən sonra sizə biz öyrədirik və məhsullara necə baxa bilərsiniz. Məhsullara baxmaq üçün biz daxil oluruq. Məsələn, kosmetik məhsul istəyiriksə, həmin bölməyə və gözlər üçün olan məhsullar bölməsinə bir ədəd kiprik tuşu götürürük. Təbii ki, bu bizim kipriyimizə uyğun olan tuşu axtarmağımıza səbəb olmalıdır. Mən nümunə üçün burada bir ədəd 2XL tuşu əlavə elədim. Daha sonra dodaq boyası, qeyd edirəm, burada mat dodaq boyasını mən əlavə elədim. İstəsəniz digərlərini də seçə bilərsiniz. Qiymətləri fərqli-fərqlidir. Daha sonra göz kölgə paleti əlavə edirəm. Görürsünüz, burada dörtlü olan göz kölgə paletini əlavə etdim və üz üçün tonal krem. İstəsəniz baby krem də götürə bilərsiniz. Mən yeni tonal kremimizdən səbətə əlavə elədim. Özüm də istifadə edirəm, şəxsi istifadəmdən və çox da bəyənirəm. Gəlin baxaq, ümumi məbləğ 30 manat kataloq qiyməti oldu. Ambar qiyməti 24 manat 6 qəpik. Və bir də biz özümüzə parfüm əlavə edək. 7 manat 27 qəpik olan parfümlərdən birini əlavə edirik. Bir ədəd əl kremi də əlavə edək. Və sonda yekun məbləğə baxaq. Gəlin baxaq, 41 manat 54 qəpiklik məhsul. Görürsünüz, orada kataloq qiyməti ilə 41 manat 54 qəpik edir. Ambar qiyməti 33 manat 24 qəpik, çatdırılma pulu 50 qəpik elədi. Cəmi 50 qəpik. Ümumi olaraq 33 manat 74 qəpik ödəniş.